illərdə tədris teatrında bir qrup aktyor məşqlər eləyirdi, tamaşalar göstərirdi. Mən də o qrupa daxil oldum və onlarla birgə bizim Azərbaycan Film Kino Studiyasında yaranan Kino Aktyor Teatrına gəldim. Bütün bir qrupanı ora apardılar. Deməli, yazıcı Anar və bizim gözəl aktrisamız Leyla Bədirbəyli ora rəhbərlik eləyəcəkdilər. Beləliklə bizi elə bütün qrup olaraq götürdülər ora. Yəni mən kino studiyaya bu cür gedib çıxmışam. Heç vaxt arzusunda olmamışam ki, mən kinoya çəkilim. Və ümumiyyətlə dublaj nə olan şeydə heç təsəvvürüm yox idi. Bilmirdim elə bir şey var. Yəni bu cür gedib düşmüşəm kino studiyaya. Orada da biz özümüz öz maaşımızı qazanmalıydıq deyə belə bir sistem var idi o dövrdə. Ona görə çəkilən çəkilirdi, çəkilməyən də boş vaxtlarında dublaja gedirdi. Bir gün bizi də təzə gəlmişdik, hamımızı yığdılar bir pavilyona. Kütləvi bir səhnə var idi. Hamı orada nəysə, hərə bir söz nəsə danışırdı. Yəni, ümumi kütlənin səsini çıxardırdıq. Sonra orada cavan qızlar var idi. Dedilər ki, sən, yəni mən də ora düşdüm. Dedilər ki, gəl, bir kəlmə salam dedim. Ondan sonra növbəti bir film var idi. Orada 3 cümlədən ibarət balaca bir epizod var idi. Təsəvvür eləyin, rəhmətli Şahmar Ələkbərov, Əminə xanım, Yusif qızı. Onlar baş rolları səsləndirirdilər, dublaj edirdilər və mənim də deməli o epizodum onlarla bərabər idi. Yəni onlarla dialoqda idi. Belə o 3 dənə cümləni mən böyük bir həyəcanla dedim. Belə mənə ürək dirək verdilər, narahat olma, hər şey yaxşı olacaq. Yəni belə dedilər ki, çox yaxşıdır, bəyəndilər. Ondan sonra gördüm ki, mənə təkliflər gəlir, dəvət eləyirlər. Yəni orada dublaj studiyası daim işləyirdi və bütün bu qonşu respublikaların filmlərini Azərbaycan dilinə dublaj eləyirdilər və ona görə də həmişə orada iş var idi. Və dəvət eləməyə başladılar. 2-ci dərəcəli rol, daha böyük epizod. Get-gedə gördüm ki, yəni orada bir nüans da var idi. Yəni heç kim öyrətmirdi, heç kim heç nə demirdi. Yəni kim necə bacarırdı, onu eləyirdi. Mən istər-istəməz ekrana baxıram, görürəm ki, bu adam nəfəs dərir, bu adam nəysə ah çəkir və yaxud da ki, gülür, ya ağlamsınır. Mən bunları başladım eləməyə, gördüm ətrafdakılar bilir, bu qız nə eləyir? Nə yaxşı, hə, lap yaxşı, elə. Yəni mən bunları başladım eləməyə və ondan sonra rollarım böyüdü. Başladılar baş rolları çağırmağa. Ялчин, скорее опоздаешь. Иду. Ешь. Belə olub. Yəni, heç vaxt onun arzusunda olmadığım bir işlə məşğul olmağa başladım. Və iş elə gətirdi ki, kinoya çəkilməkdən daha çox mən bu mikrofon arxasında oturdum. Yəni, o vaxt mənim artıq uşağım var idi və o balaca idi. Bu kino aktyor teatrı məşqlər eləyirdi və o tamaşaları hardasa göstərməli idi. Yəni, sırf tək Bakı şəhərində yox, rayonlara da gedirdilər də. Bir gün Leyla xanım dedi ki, ay qız, biz səni tək dublaja görə götürməmişik ki, sən teatr görmüsən, sənin təcrübən var, sən gərək biz tamaşalarda da olasan. Bu rayonlara da gedəsən. Onda xahiş elədim, dedim Leyla xanım, mümkündürsə bir müddət mənə dəyimində nə olar? Mən uşağı qoyub gedə bilmirəm, axı balacadır. Nəysə, güzəştə getdi, dedi yaxşı, eybi yox. Və mənə dəymədilər və elə oldu ki, düzdür. Bir neçə filmə də çəkildim. Elə gələn kimi Tənha Narın nağılı belə bir film vardı, çəkildi. Orada lap baş qəhrəmanı Şükvə xanım Yusupova oynayırdı. Mən elə bil ki, ikinci qadını oynamışam orada o filmdə. Mərcan xala,
Sən qosunduq xoşlayırsan? Adə qosunduq nədir? Mən yağı da, balı da, qaymağı da, yaxşı əti də, balığı da. Adə belə mən hər şey xoşlayıram. Bir gün Rasim Ocaqov məni qrupasına dəvət elədi. Gəldim, mənə söhbət elədi. Dedi ki, mən bir film çəkmişəm. Orada çox cavan bir aktrisamız çəkilib. Yəni səhv eləmirəmsə o hələ institut oxuyurdu, kinematografiya institutunda, Moskvada. Dedi, onu çəkmişəm, amma o çox cavandır. İstəyirəm bir balaca onu yaşlandırım. Artıq ərdə olan bir qadın kimi. Ona görə istəyirəm sən səsləndirəsən. Çünki mən ona sualı verdim. Dedim ki, necə aktris özü çəkilib, bəs niyə özünü səsləndirmir? Adamın heyfi gəlir axı, özü zəhmət çəkib. Dedi ki, bax bu səbəbdən mən istəyirəm bir balaca yaşlı olsun da səs. Səs biraz yaşlı qadın səsi olsun. Bax bu cürə sonra göstərdi mənə həmin bu Ölsəm Bağışla filmini. Sabah Kislovodski'dən mənə marujna alarsan. Alarım. Lap çox. Lap çox. Bərk bıçaqla məni. Orada aktrisanın da adı Gülzardı Gülə deyirdi və oradakı rolun da adı elə Gülə idi. Belə mən ondan başladım filmlər səsləndirməyə. Ondan sonra da bir neçə filmində səsləndirdim və son olaraq Təxminə filmində. Yox, üzr istəyirəm, yalan dedim. Təxminədən sonra da o bir neçə film çəkmişdi və məni orada dəvət eləmişdi. Mən orada da irili, xırdalı amma filmlər rollar səsləndirmişəm. Ocağımla bizim bir xeyli belə iş tandemimiz olub. 90-cı illərdə artıq kinostudiyada aktyor ştatı yox idi və biz hərə bir tərəfə dağılışıb getmişdik və mən bizim məlumdur ki, yeganə bir telekanalımız var idi o vaxt. Orada dublajla məşğul olurdum və bir cavan oğlan asistent idi orada. Bir gün gəldi ki, bəs sizi Ocaqov axtarır, Rasim müəllim. Neynir məni? Dedi, bəs mütləq xahiş elədi ki, ya zəng vurasınız, ya da özünüz gedəsiniz onun yanına. Nəsə, getdim onun yanına, görüşdük. Dedi ki, ay qız, mən səni axtarıram, nə vaxtdır? Dedim, nə olub Rasim müəllim, niyə axtarırsınız? Dedi ki, mən artıq təxminəni bitirmişəm və indi onun səsləndirilməsi başlamalıdır. Mənə deyir, çox aktrisalarımız zəng vurur, xahiş edirlər ki, o rolu mənə ver. Mən istəyirəm onu səsləndirim. Mən deyir, hamısına yox demişəm. Demişəm ki, bunu yalnız bir nəfər səsləndirəcək, o da sənsən. Mən səni axtarıram nə vaxtdır. Nəsə, əlbəttə ki, çox böyük məsuliyyət hiss elədim. Nə qədər olsa, rejissor hamıya yox deyib. Nəysə, başladıq işləməyə. Əslində, mən gərək bunu sənə deməyəydim. Amma mən səni deyəsən doğrudan da sevirəm. Özü də deyəsən, lap ciddi. Həqiqətən düzdür, o vaxt Anarın o kitablarını hamımız oxumuşduq. Belə dönə-dönə oxuyurduq. Sevirdik də onun kitablarını. Ağ Liman və 5 mərtəbəli binanın 6-cı mərtəbəsi, bəli. Hamımız bilirik o əsərləri və ona görə çox böyük maraq var idi ki, görəsən filmi necə alınacaq. Və o mənə dedi ki, bəs çəkilən aktrisa türkdür, ona görə onu Azərbaycan dilində səsləndirmək lazımdır. Və beləcə başladıq işləməyə. Düzü, heç ağlıma da gəlməzdi ki, yəni üzr istəyirəm, haşiyədən çıxıram, bizim bir qocaman rejissorlardan biri bir dəfə mənə dedi ki, sən bu qədər neçə illərdir işləyirsən, yaxşı işləyirsən, teatrda da işləmirsən, verilişdə aparmısan, yəni azdan çoxdan tanınmısan və dublajda da işin çox olub. Amma sənin məhz bu rolun sənin vizit kartına döndü. Hətta belə bir şey. Baxdım belə dedim, niyə? Mənim o qədər filmlərim var ki. Deyir, amma belə bir şey oldu da. Sənin yalnız elə bir filminə görə sənə ən yüksək fəxri ad verilə bilər. Yəni belə bir söz, belə bir ifadə işlətmişdi. Və həqiqətən də illər keçdikcə get-gedə gördüm ki, həqiqətən belədir. Harda məni qarşılayırlar, harda məni görürlər. Təxminə. Yəni ilk vaxtlar
Heç kim bilmirdi onu kim səsləndirib və onu olduğu kimi qəbul edirdilər. Elə bilirdilər ki, aktrisa özü danışır. Hətta sizə bir şey də deyim ki, bizim öz iş yoldaşlarımız, kinostudiyada işləyənlər, uzun müddət mənlə bir yerdə işləyənlər mənə sual verirdilər. Sən bilmirsən onu kim səsləndirib? Təsəvvür edirsiniz belə bir şey? Baxırdım belə, deyirdim, bunlar mənə sataşırlar, dolayırlar məni. Bu nə sualdır? Belə baxırdım, deyirdim, yox, bilmirəm. Yəni, belə də, acıqla. Deyirdim, yox, bilmirəm. Qalırdılar belə ki, onu kim səsləndirib? Tanıya bilmirdilər bu səsi. Yəni, istər-istəməz onun o vəziyyəti, onun o halı, əhvalı, yəni, tamam yeni bir şey alınmışdı da mənim özümdə də. Ona görə səsi tanıya bilmirdilər. Çox maraqlıdır və sonra get-gedə buna açıqlama verməyə başladılar. Və günlərin birində, onu da danışım, deməli, Meral xanım Bakıya gəlməli idi, amma artıq uzun illər keçmişdi. Və məni bir yerə dəvət elədilər. Orada həmin filmdə çəkilmiş aktyorlardan da var idi bir neçə nəfər. Dedilər ki, biraz gözləyin, Meral xanım Bakıya gəlir. Onu gediblər qarşılamağa hava limanına. İndi onu birbaşa bura gətirəcəklər. Biz ona sürpriz hazırlamışıq. Nəysə, sizi görüşdürəcəyik. Həqiqətən də belə oldu. Bu xanım gəldi, hamı ilə görüşüb, indi onlarla bir yerdə çəkilib, onları tanıyır. Və birdən məni təqdim elədilər, dedilər ki, Meral xanım, təxminənin səsi bax bu xanımdır. Siz bunun səsi ilə danışırsınız. Ondan sonra belə baxdıq, nəsə də görüşdük elədik. Bu onun üçün həqiqətən sürpriz oldu. Ondan sonra yenə də radioda olub, bizi yenə görüşdürüblər. Sonra xanımın ad günü idi. Məni dəvət eləmişdilər. Səhər-səhər getmişdim və birbaşa bağlantı oldu. Mən buradan, Azərbaycandan onu, deməli, ad günü münasibətilə təbrik eləmişəm. Və təbii təqdim eləyiblər ki, bu filan kəsdir, təxminəni səsləndirən aktrisadır. Və belə bir şeylər olub.